Mingəçevir şəhərində 4-ü Vaz 2107 və 1-i Vaz 2106 olmaqla 5 avtomobili oğurlayan dəstə tutulub. Dəstənin üzvləri Mingəçevir sakinləri 1990-cı il təvəllüdlü Samir Əlibala oğlu Xəlilov, 1988-ci il təvəllüdlü Məhəmməd Nikolay oğlu Abbasov, Göygöl sakinləri 1981-ci il təvəllüdlü Koço Mikail Eduard oğlu, 1984-cü il təvəllüdlü Tural Saday oğlu Misirov və Gəncə sakini 1981-ci il təvəllüdlü Mikail Mustafa oğlu Qurbanov olub. Mingəçevir şəhər polis şöbəsindən verilən məlumata görə, oğrular yaşayış binalarının giriş hissəsinin yaxınlığında saxlanılan, üzərində həyəcan siqnalı olmayan, keçmiş SSR istehsalı olan avtomobilləri aparıblar. Onlar avtomobillərin qapılarını yonulmuş açarlarla açıblar. Saxlanılan şəxslər barəsində cinayət işi açılıb, istintaq davam etdirilir. 2014-cü ilin sentyabr-oktyabr aylarında vətəndaşların Mingəçevir şəhər polis şöbəsinə müraciətləri ilə bağlı onlara məxsus avtomobillərin qaçırılması ilə Mingəçevir şəhər polis şöbəsinin istintaq bölməsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 185.1-ci maddəsi ilə cinayət işləri başlanaraq istintaq aparılmışdır. Mingəçevir şəhər polis şöbəsinin əməkdaşlarının Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşlarının birgə keçirdikləri müvafiq tədbirlər nəticəsində cinayəti törətmiş qrup müəyyən edilərək istintaqa cəlb olunmuşdur. Hazırda cinayəti törədən şəxslərin əməlləri Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 177-ci maddəsinin müvafiq hissələrinə tövsif edilərək məsuliyyətə cəlb edilmişlər. Cinayət nəticəsində şəxslər tərəfindən törədilən avtomobillərdən 3-ü aşkar edilərək götürülmüşdür. Hazırda cinayət işi üzrə müvafiq istintaq tədbirləri davam etdirilir.